Dəhşət, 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 dəhşətlər filmi. Bəli, bu dəfə sizə dəhşətlər filmi haqqında danışacağıq. Dəhşət, fantaziya və komediya janrında olan bu film düşünürəm ki, çoxlarının marağına səbəb olacaq. Zak yeni evə köçür və burada qonşuluqda bir qızla tanış olur. Qızın atası Robert Steindir, məşhur yazıcı, Qaranlıq Sirrə Malik, Dəhşətlər Triller seriyasının müəllifidir. Stein öz əhvalatlarının əsridir. Onun əsərlərindəki bədheybətlər realdır və o öz oxucularını qorumaq üçün yeni kitablar yazır ki, bədheybətlər kitablarda əbədi qalsınlar. Təsadüf nəticəsində Zak həmin bədheybətləri azadlığa buraxır. Daha ardınca nələr baş verdiyini bilirsinizmi? Etibar bu bilirsinizmi rubrikası deyil. Doğrudan nə? Onda 3 dekabrdakı premyera gününü qaçırmayın və bu zaman siz özünüz nələr baş verdiyini biləcəksiniz.